Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Son vaxtlar Azərbaycan-Ermənistan dövlət sərhədində, eləcə də Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin avqustun 8-də yaydığı məlumatda bildirilib. Qeyd edək ki, ötən sutka ərzində erməni silahlı birləşmələri Azərbaycan ordusunun mövqelərini ümumilikdə 10 dəfə atəşə tutub. Dövlət Gömrük Komitəsinin sabiq sədri, Gömrük Xidməti General Polkovnik Səfər Mehdiyev yol polisi tərəfindən saxlanılıb. Belə ki, 90 AA-978 dövlət qeydiyyat nişanlı Mercedes Gelandewagen markalı avtomobildən düşən sabiq Dövlət Gömrük Komitəsi sədri yol patrol xidmətinin əməkdaşları ilə mübahisə edib. O, xidmət əməkdaşına "Sən nə həyasız adamsan, görmürsən General Polkovnik Mehdiyevdir" sözlərini deyib. Qeyd edək ki, sözü gedən video Səfər Mehdiyevin Dövlət Gömrük Komitəsinin sədri olduğu vaxtda lentə alınıb. General Polkovnik Mehdi. Selamünaleyküm. Sireniye verin atsana. Numara bellidir. Numaradan çıkartalım. Canım kerdem, numarada yazılmır akı bu kimdi süre. Biz emre bizden signal devler olmaz. Ona göre de biz 993. Şəmkir rayonunun Kür qəsəbəsi polis bölməsinin rəisi Bakı Qazaq yolunda qəza törədib. Hadisə avqustun 8-i gecə saat 2 radələrində qeydə alınıb. Belə ki, bölmə rəisi Ədalət Sadıqov idarə etdiyi avtomobillə xidmət zamanı yolun piyada keçidi üçün müəyyən olunmayan ərazisində 1996-cı il təvəllüdlü Samir Sadıqovu vurub. Hadisə yolun qaranlıq hissəsində, aşağı Quşçu kəndinin yaxınlığında baş verib. Qəzada xəsarət alan şəxsə göstərilən tibbi müdaxilələrə baxmayaraq o həyatını itirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən fakt təsdiqlənib. Hazırda hadisə ilə bağlı araşdırma aparılır. Broker MMC-nin rəhbəri, illərdir adı müxtəlif qalmaqallarda hallanan, dəfələrlə həbs xəbəri yayılan Əbülfəz Məlikov bugünlərdə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb və barəsində həbs qəti imkan tədbiri seçilib. Qafqaz İnfo Estin adlı xəbər verir ki, broker Əbülfəz adı ilə tanınan və gömrük sistemindəki monopolist sistemin əsas figuru hesab edilən Məlikovun həbsi cəmiyyətdə geniş müzakirəyə səbəb olub. Onun uzun illərdir gömrük sistemində ölkəyə idxal edilən bir sıra məhsulların hüququna yiyələndiyi, özünə böyük biznes imperiyası yaratdığı bildirilir. Mətbuatda yayılan məlumatlar, eləcə də sosial şəbəkələrdə bir çox tanınmış şəxslərin yazdıqları Əbülfəz Məlikovun ətrafındakı müzakirələri daha da qızışdırıb. Onun haqqında ən sensasiyon fikirləri isə Dövlət Gömrük Komitəsinin sabiq sədr mavini, keçmiş deputat, politoloq Cümşüd Nuriyev deyib. Nuriyevin iddialarına görə, Məlikov Rusiyada böyük biznes olan milyarder, əsrən erməni olan Ara Abramyanın bacısının yoldaşıdır. Sabiq deputatın bu açıqlamasından xeyli vaxt keçməsinə baxmayaraq, qarşı tərəf bu iddia ilə bağlı hər hansı bir fikir səsləndirməyib, münasibət bildirməyib. Digər məlumata görə, Əbülfəz Məlikov məşhur İranlı iş adamı Mənuçöhr Əhəd Poğurun yaxın qohumudur. Mətbuatda yayılan iddialara görə, Əhəd Poğur da erməni əsillidir və daha əvvəl Manukyan soyadını daşıyıb. Onun İran və Rusiyada böyük biznes şəbəkəsi var. Bildirilir ki, əslən Şamaxıdan olan Əbülfəz Məlikov biznesə siqaret satışı ilə başlayıb. 28 may metrosunun qarşısında kiçik siqaret satışı yerləri olan Məlikovun Azərbaycana ilk dəfə qeyri-qanuni yollarla siqaretlərin gətirilməsi işini həyata keçirdiyi iddia olunur. Belə ki, illər əvvəl Bakıda Dağıstan, Rusiya və əsasən İran istehsalı olan siqaretlərin çoxluq təşkil etdiyi dövrdə həmin məhsulların Əbülfəz Məlikovun təşkilatçılığı ilə gətirildiyi qeyd olunur. Bundan sonrakı dövrdə isə onun İranlı iş adamı Mənuçöhr Əhəd Poğurla yaxınlığı, qohum olması və biznesini böyütdüyü bildirilir. Qeyd edək ki, bir müddətdir hüquq mühafizə və xüsusi xidmət orqanları Dövlət Gömrük Komitəsində araşdırmalar aparır. Bu çərçivədə komitənin rəhbərliyi vəzifədən azad edilib. Bir neçə general və digər yüksək vəzifəli şəxslər həbs edilərək barələrində cinayət işi açılıb. Erməni əsilli keçmiş Azərbaycan vətəndaşları yenidən vətəndaşlığımızı qəbul etmək üçün müraciət edirlər. Buna adi bir müraciət kimi baxmaq lazım deyil. Hiləgərlik edirlər. İnanmaq olmaz kimi ifadələrin də yeri deyil. Sadəlövh olmayaq.
abdest alıp Müslüman olacak ermeni axtarışında deyilik. Bu sözleri millet vəkili Fazil Mustafa deyib. O bildirib ki, bizim hedefimiz Azerbaycan vətəndaşlığını qəbul edən, onun qaydalarına tabi olan ermənilərin Qarabağda yaşanmasına təminat verməkdir. Belə desə, siyasi cəhətdən ağıllı davranmağa məhkumuq. Belə bir tendensiyanın inkişafına imkan yaratmalıyıq. Fikrimcə, ilkin mərhələdə Qarabağın bizim nəzarətimizdə olan erməni kəndlərinin birində Azerbaycan vətəndaşlığını qəbul edən erməniləri yerləşdirib, onlarla bağlı dünyaya təbliğat çatdırmalıyıq. Bir erməni kəndi obrazı yaratmaq və birgə yaşayış modelini təqdim etmək və təbliğ etmək. Yəni, görürsünüzmü, vətəndaşlığımızı qəbul edən ermənilərlə hər hansı problemimiz yoxdur. Normal Azərbaycan vətəndaşı kimi yaşaya bilirlər. Təbii ki, hər tərəfli nəzarət mexanizmini düşünərək, indilik ikidirlər. Stimullaşdırsaq, sayları arta bilər. Buradan da Azərbaycan vətəndaşlığını qəbul edən ermənilər və terrorçu, yaxud da separatçı ermənilər ayrımını diplomatiyada daha sıx-sıx istifadə etməmiz mümkündür. Həm də təkcə diplomatiyada deyil, deyə Fazil Mustafa əlavə edib. Aşura günü ilə əlaqədar Qafqaz Müsəlmanları İdarəsində qanvermə aksiyası keçirilib. İdarənin sədri Şeyxülislam Allahşükür Paşazadə, idarə əməkdaşları və ölkəmizdə fəaliyyət göstərən konfensiyaların nümayəndələri aksiyada iştirak ediblər. Tədbirdə Kərbəla şəhidləri ilə yanaşı Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü uğrunda və əzəli torpaqlarımızın işğaldan azad olunmasında canlarını fəda edən qəhrəman şəhidlərimizin xatirəsi dərin ehtiramla yad edilib. Bakıda səfirlik avtomobili qəzaya düşüb. Belə ki, Nəsimil rayonu Rəsul Rıza küçəsində Almaniya səfirliyində birinci katib vəzifəsində çalışan Renke Thomas'ın idarə etdiyi Mitsubishi markalı 007D015 dövlət qeydiyyat nişanlı avtomobillə paytaxt sakini Təranə Məmmədovanın idarə etdiyi Kia markalı avtomobil toqquşub. Nəticədə hər iki nəqliyyat vasitəsinə ciddi ziyan dəyib. Xoşbəxtlikdən isə ağır xəsarət alan olmayıb. İlkin araşdırmalar zamanı məlum olub ki, hadisə Təranə Məmmədovanın yol ver nişanına tələb etməməsi səbəbindən baş verib. Hadisə ilə bağlı araşdırma davam etdirilir. Müdafiə Nazirliyi sosial şəbəkələrdə hərbi qulluqçu adından paylaşım edən vətəndaşla bağlı açıqlama yayıb. Açıqlamada deyilir. Sosial şəbəkələrdə özünü hərbi polis əməkdaşı olaraq, hərbi geyim formasından və fərqlənmə nişanlarından istifadə edərək müxtəlif zabit rütbələri ilə Gülər Məmmədova adı altında hərbi 226 hesabından paylaşım edən vətəndaşın Azərbaycan ordusuna heç bir aidiyyatı yoxdur. Statın sonu. Can Azərbaycanın vətən müharibəsində qazandığı zəfərin yaratdığı uyğun şərtləri bölgədə sülh və sabitliyi daimi qalması üçün tətbiq edirik. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ölkəsinin xarici dövlətlərdəki səfirlərinin 13-cü konfransının açılışında deyib. Ermənistanla qarşılıqlı şəkildə təyin etdiyimiz xüsusi nümayəndələrin görüşləri davam edir. Təbii ki, bu prosesi Azərbaycan və Ermənistan arasındakı prosesdən və yekun məqsədimiz olan bütün bölgədə normallaşma və əməkdaşlıq niyyətimizdən müstəqil düşünmürük. Son günlər bölgədə yaşanan gərginlik mövcud sükunətin nə qədər kövrək olduğunu göstərir. Əlbəttə, bu proseslərdə Can Azərbaycanla həmrəliyimiz davam edəcək. Dost da, düşmən də bilsin ki, Can Azərbaycan yalnız deyil, deyə Mövlud Çavuşoğlu vurğuluyor. Türkiyə Qarabağda haqqının yanında oldu. Müharibə başlayanda Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsini dəstəklədik. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ölkəsinin xarici dövlətlərdəki səfirlərinin 13-cü konfransının açılışında deyib. Sonra regional əməkdaşlıq üçün səylərimizi davam etdirdik. İndi Ermənistana xatırladıq ki, təxribatlarını davam etdirməsin deyə Xarici İşlər Nazirliyi başçısı vurğuluyor. Ukrayna Silahlı Qüvvələri HIMARS sistemləri ilə Melitopolda rusların hərbi birləşmələrinin olduğu sənaye obyektlərinə zərbələr endirib. Bu barədə Melitopol meri İvan Fyodorov məlumat verib. Bu gecə yüksək dəqiqlikli HIMARS raketləri Melitopol şəhərinin sənaye obyektlərində yerləşən işğalçı qüvvələrin bazasına zərbələr endirib. Düşmənin xeyli sayda hərbi texnikası və 100-dən çox canlı qüvvəsi məhv edilib deyə Fyodorov əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 9-unda Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, əsasən yağmursuz olacağı bildirilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimal var. Mülayim şimal-qərb küləyəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-34 dərəcə, Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu,
nisbi rütubət 65-75% olacaq. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı göstərilir. Axşama doğru əksər rayonlarda tədricən kəsiləcək. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 31-36 dərəcə, dağlarda gecə 10-15, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.